Eldar Həsənovlan bağlı məlumat var, əziz tamaşaçılar. Deməli, bir neçə gün bundan öncə <coughs> aprel ayının 21-də olmalıdır. Xural TV-də yayınlanan Abşda yaşayan soydaşımız Rəsul Oğuzlu ilə sonuncu müsahibəmizdə hazırda həbsdə olan Eldar Həsənovlan bağlı da söhbətimiz olub. Deməli, <coughs> Rəsul Oğuzlu Eldar Həsənovlan həbsindən danışıb və Burda bir çox arqumentlər səsləndirib, amma belə bir cümlə gəlir. İrdar Həsenov vaxtilə Buxaristdə Milyonerlər ittifaqının birinci görüşünü təşkil edib. <coughs> Təbii ki, biz bu ümumi belə <coughs> söhbətlərdə çoxlu belə məqamlar ola bilər. Bu haqqda açığı mən də eşitmişəm. Bəzi İrdar e, Həsenov haqqında danışanlar bu məqama da diqqət ediblər. Amma İrdar Həsenovdan təksib gəlib onun yaxın adamlarının xurala verdiyi məlumata görə <coughs> Eldar Əsenov bu məqamın ciddi bir şəkildə təkzipini istəyir. Onu xahiş edib, fikirlərini göndərib, təbii ki, belə bir şey bizim üçün heç bir problem deyil və Eldar Əsenov bu fikri qətiyyətlə təkzip edir. Heç bir halda belə bir e, hadisənin olmadığını deyir. Belə bir görüşün olduğu haqqında heç bir məlumatım yoxdur deyir. Belə bir görüşün Buxarestdə olduğu haqqında heç bir məlumatım yoxdu və ümumiyyətlə olsa belə deyir, mənim bundan heç bir xəbərim olmayıb. Millədlər ittifaqından nə uzaqdan, nə yaxından heç bir əlaqəm yoxdur, heç bir görüşündə iştirak etməmişəm, heç, heç bir görüşünü təşkil etməmişəm və o həftədə də məlumatım olmayıb. Yalnız dövlət tədbirlərində, dövlət xətti ilə keçirilən tədbirlərin təşkilində mən rol almışam deyib Eldar Hesanov və Digər tədbirlərlə heç bir əlaqəm olmayı. Miliarderlər klubu adlanan klubla yaxından, uzaqdan münasibətim yoxdur deyib. <coughs> Bu arada, e, yandaşlarından aldığımız məlumata görə Eldar Həsenovun işi artıq ali məhkəməyə verilib və ali məhkəmə tərəfindən icraata götürülüb və işin icrası hakim İlkin Rəcəbovun icraatına verilib. Yaxın günlərdə Eldar Həsenovun ali məhkəmədə prosesi başlayacaq. Tezliklə İldar Həsənovun azadlığa çıxmasını arzuluyuruq. Yaxın günlərdə veriləcək həftə digər siyasi məhbuslarla bir yerdə Eldar Həsənovun da yer alacağını hümanelirik və Eldar Həsənovun fikirlərini, təkcibini cəmiyyətimizin, xalqımızın, onu sevənlərin və özünün diqqətinə çatdırırıq. Allah qorusun.